Məhlə arası xırda marketlərdən bəzən olur ki, onlar təklif edirlər kart-to-kart eləyin və yaxud da nağd, yəni ədəvə geri çeki də bizə qaytarmırlar o zaman. Yəni məcburiyyət olanda istifadə edirik, kart-to-kart eləyirik, tələsəndə və yaxud da vacib bir məqam olanda istifadə edirik. Bəzən də yəni ki, alınmır, yəni başqa digər marketlərə üz tuturuq. Müştəri məmnuniyyətini nəzərə almayan sahibkarlardan üzü dönən Evdar xanım Nuranə Məmmədova bu prinsipallığa görə vaxt və vəsait itirdiyini deyir. İxtisasca fizik olan gənc ana bildirir ki, bu kimi hallara əsasən qəsəbələrdə rast gəlinsə də, şəhər mərkəzində də müştəridən post-terminal əsirgiyənlər tapılır. Belə yayınmalar ən çox da özünü brend olmayan geyim dükanlarında biruzə verir. Onlar bu yola əl atırlar ki, yayınsınlar, müəyyən qədər yəni gəlir əldə eləsinlər. Yəni onları da qınamaq da olmaz. Amma əslində belə baxanda digər tərəfdən müştərinin hüququdur da. Yəni biz ədəvimizi də geri qaytarmalıyıq, çekimizi də almalıyıq, cashback də qazanmalıyıq. Yəni bu şanslardan yararlanmalıyıq. Nuranə Məmmədova kimi ölkədə 2 milyondan çox istifadəçi ədəvə geri al portalında qeydiyyatdan keçib və onların əksəriyyəti nağdsız ödənişlərdə maraqlıdırlar. Bəzi sahibkarların vergidən yayınmaq üçün nağd ödəniş tələbi və ya çıxış yolu kimi bank kartına köçürmə təklifi müştəriləri həm də əlavə dəyər vergisinin 17,5%-li hissəsindən, həm də bankların 2-5% arası cashback təklifi qazancından məhrum edir. Buna görə də əksər vətəndaşlar ehtiyat üçün üzərlərində daim nağd pul saxladıqlarını deyirlər. Kart-to-kart eləyəndə deyən kimi artıq mən nağdə keçirəm ki, nağd pul verim, yəni kart-to-kart eləmiyim. Çünki ola bilir də mənim megabaytım ola bilməz, həmin yerdə internetim ola bilməz, kart-to-kart eləmək üçün internet lazımdır. Mən artıq nağd verirəm, çıxıram. Çox əlverişlidir ki, əlimiz də pula dəymir. Bizim üçün də çox maraqlıdır. Telefonda da olur kartın, hətta telefonla ödəyirik, yəni telefonda olur kartımız. Çox rahatdır, çox razıyıq həddindən artıq. Demək olar ki, pul kisəmdə nağd pulum da olur. Amma doğrusu rastlaşmamışam belə bir halına. Çünki mən əsasən bizim ətrafımız iri marketlərdir. Biz onlarda alış-veriş və çox razı qalırıq həddindən artıq. İqtisadçılar isə yaranmış vəziyyətdən çıxış yolu kimi stimullaşdırmanı görürlər. Fərid Mehralzadə hesab edir ki, əgər son 3 ildə nağdsız ödənişlərin illik dövriyyəsi 1,3 milyard manatdan 5,8 milyard manata yüksəlibsə, deməli bu üsul istehlakçı üçün əlverişlidir. Ancaq eyni marağı sahibkar üçün də yaratmaq lazımdır. Bu prosesin ümumilikdə 3 tərəfi var. İstehlakçılar, sahibkarlar və dövlət. İstehlakçılar kartla ödəniş etmək istəyir, sahibkarlar isə bunda bir o qədər maraqlı deyil. Deməli, mən düşünürəm ki, burada dövlət siyasət mexanizmlərlə bir növ bu prosesə təsir etməlidir. Nələr etmək olar? Bayaq dediyim kimi ədəvə geri al platforması bizə göstərdi ki, bu tip stimullaşdırıcı amillər insanların kartla ödənişlərini artırır. Mən düşünürəm, bu tip təşviq mexanizmlərini hökumət sahibkarlar üçün də təklif edə bilər. Məsələn, kartla ödənişlər üçün bilirsiniz, sahibkarların müəyyən xərcləri var, onlar banklara ödənişlər edirlər. Bunu subsidiyalaşdırmaq olar və yaxud kartla ödənişlərdə əlavə dəyər vergisini müəyyən qədər güzəştlər etmək olar. Çünki bu olsa sahibkarlar da kartla ödənişlərdə maraqlı olacaqlar və bu ənənə halını aldıqdan sonra artıq insanlar bu davranış şəkli oturuşduqdan sonra və təbii ki, gələcəkdə buna düzəlişlər etmək olar. Amma bu yeniliyin Azərbaycanda bir mənə olaraq, dayanıqlı olaraq tətbiqi üçün məncə hökumət təkcə istehlakçıları yox, həm də sahibkarlarla bağlı bu tip təşviqlərə yönəldilməlidir. İqtisadçı Fərid Mehralzadə deyir ki, rüblük dövriyyəsi 2000 manatdan az olmayan sahibkarlıq subyektlərində post terminalların quraşdırılması məcburidir. Əks halda bu qanun pozuntusu hesab olunur və cərimə ilə nəticələnə bilər. Bildirilə bilər, çünki qanunvericilikdə bu post terminal şəbəkəsinə qoşulmayan sahibkarlıq subyektləri üçün maddi sanksiyalar da nəzərdə tutulub və kifayət qədər böyük məbləğlərdən söhbət gedir. Amma təbii ki, bəzi hallarda vətəndaşlar əlavə vaxt itkisi olmaması üçün və yaxud digər problemləri yaşamamaq üçün bunun üstündən keçirlər. Ona görə də mən düşünürəm ki, burada vətəndaşın hansısa şikayətdə edilməsi və yaxud xəbər verməsi müəyyən qədər prosesi inkişaf etdirə bilər, amma dayanıqlı həll edilməsi üçün daha kompleks tədbirlərin, təşviq mexanizmlərinin və nəzarət mexanizmlərinin hökumət tərəfindən icra hakimiyyət strukturları tərəfindən həyata keçirilməsi daha dayanıqlı bir həll gətirə bilər bu məsələ. Dövlət Vergi Xidməti bəyan edir ki, ilk dəfə qayda pozan sahibkarlar 1000 manat, ikinci dəfə 3000 manat, eyni pozuntu təkrarlandığı halda isə 6000 manat cərimə nəzərdə tutulur. Kassa çeki təqdim etməyən və ya nağdsız ödəniş üçün imkan yaratmayan sahibkarlıq subyektlərindən şikayət üçün vətəndaşlar 195-1 çağrı mərkəzinə və ya vergi ödəyicilərinə xidmət mərkəzlərinə müraciət edə bilərlər.